tay deyirəm. Haqqım var ki, öyrün Azərbaycan deyəndə. Ürəklərdə də öyrün Azərbaycan deyəndə. Hər ölkəyə, hər ilə olsun örmət deyirəm. Sənindir vətənin ilk məhəbbət deyirəm. Onun şöhrət tacıdır, şeir sənət deyirəm. Mən vətənə Füzuli, Abbas Səhət deyirəm. Mən vətənə Sabiri, Doğan Qeyrət deyirəm. Mən vətənə Üzeyir, Müşfiq Səməd deyirəm. Günəş kimi müqəddəs bir həqiqət deyirəm, Azərbaycan deyəndə. Dünya məni dinləsin, diqqət diqqət deyirəm, Azərbaycan deyəndə. Azərbaycan deyəndə ləpələr şairləşir. Anaların bəhnində qara gözlü körpələr pələngləşir, şirləşir. Azərbaycan deyəndə müdrik qocalar kimi dağlar da fikirləşir. Azərbaycan deyəndə hər olsun sualı verənlərə av olur. Qeyrətlilər birləşir, qeyrətsizlər xar olur. Azərbaycan deyəndə dostdan sovqat muşluluq, düşməndən bac alaram. Azərbaycan deyəndə işıq sütunu kimi sabaha ucalaram. Azərbaycan deyəndə körpüləri, sədləri sinəmlə parçalaram. Sərhəd məftillərində bu çobud əllərimlə bir muğamat çalaram Azərbaycan deyəndə. Azərbaycan bu nida qayaları sirkələr. Daşların köksündə